Aydındır. Bu əslində sizin de qeyd etdiyiniz kimi yeri gələrsə Bakının əlini gücləndirdi beynəlxalq ictimaiyyət qarşısında və aydın şəkildə bu mesajı göstərmiş oldu ki, bugün Qarabağda yaşayan ermənilər gələcək Azərbaycan vətəndaşlarının hüquqlarının, təhlükəsizliyinin təminatçısı da Azərbaycan tərəfidir. Və Azərbaycan tərəfi açıqlamalardan da aydın şəkildə görürük ki, Qarabağın reinteqrasiyası məsələsini sürətləndirmək istəyir. Gələcək nəsillərə saxlamaqda maraqlı deyil. Baxmayaraq separatçılar iki dəfə Bakının administrasiyanın təklifinə yox deyib, amma görünür bu proseslər davam edəcək. Bu hadisələrin artıq Qarabağda yaşayan ermənilərin yavaş-yavaş Azərbaycana etimadının artması, təzyiqlərə rəğmən, etimadlarının artması gələcəkdə separatçılar üzərində də təzyiqi gücləndirə bilərmi Azərbaycanla masaya oturmaq üçün? Yəni, bu qarşıdakı perspektivki prosesləri hansı formada təsir edəcək? Əslində, Azərbaycan həkimlərinin bu cür humanist davranışı və yardıma ehtiyac olan erməni insanlara bu cür yardım əlini uzatması hadisəsi əlbəttə ki, işsiz keçməyəcək və erməni ictimai şuurunda Azərbaycanın xeyrinə müəyyən izlər salacaq. Çünki bu xalqı ermənilər çox gözəl tanıyırlar. Onlar Qarabağda bu insanlarla, azərbaycanlarla uzun müddət birgə yaşayıblar. Və düşünürəm ki, bu hadisə növbəti dəfə separat rejimdə mövcud olan quldur rejimlərin anti-Azərbaycan təbliğatının üstündən xətt çəkmiş oldu. Və bu da tədricən artıq ermənilərin bəzi gerçəkləri və həqiqəti görməsinə şərait yaratdı ki, bu da gələcək perspektivdə öz taleyinə biganə qalmayan ermənilərin tədricən separat rejimə qarşı direniş göstərməsinə yol aça bilər. Mən bu nöqtəyi nəzərdən dedim ki, bu işsiz qalmayacaq. Hər bir halda bu hadisə Azərbaycanın xeyrinə işləyəcək bir hadisədir və bu da gələcək perspektivdə inteqrasiya məsələsinin müzakirəsi məsələsində məhz yerli ermənilərdən hakimiyyətə, yəni qondarma hakimiyyətə qarşı təzyiqləri artıra bilər.